Dövlət Su Ehtiyatları Agentliyi içməli sudan qanunsuz istifadənin aşkarlanması, su itkilərinin minimuma endirilməsi və israfçılığın qarşısının alınması məqsədi ilə nəzarət tədbirlərini davam etdirir. Biləcəri qəsəbəsi, DSK yolunda yerləşən bir sahibkara məxsus un məmulatları təndir, ekonom market, təkər təmiri, əlvan metal qəbulu, heyvan saxlama məntəqələrində sudan qanunsuz istifadə halları aşkarlanıb. Belə ki, bu obyektlərin sahibi texniki şərt almadan, müqavilə bağlamadan qeyri-qanuni şəkildə yaxınlıqdan keçən 1400 mm-lik magistral kəmərə qoşulma verərək içməli sudan qanunsuz şəkildə istifadə edib. Nəzarət tədbirləri zamanı məlum olub ki, həmin obyektlərin arxasında yerləşən 13 həyət evi üçün həmin magistral su kəmərindən özbaşına birləşmə verilib. 8-ci mikrorayon yaşayış massivi, Süleyman Sani Axundov 5B ünvanında yerləşən kababçı və çayxanada sudan qeyri-qanuni istifadə halı aşkarlanıb. Obyekt sahibi texniki şərt aldığını iddia etsə də, qanunsuz əməlinin üstünü örtbastır edə bilməyib. Sən nə evin müqaviləsi var, nə bu boyda obyektlərin heç bir müqaviləsi yoxdur. Hə, nə müqavilə, müqavilədir. Sudan istifadə qaydalarını pozmuşlar. Hə, nə pozmuşam, pozmuşam. Ana texniki şərtim var, yazın. Nə texniki şərtə gətirir, gətirir. Gətirəcəm bunu. Hadi get gətir. İndi baxaq görək həqiqətən texniki şərt almısansa, qalan sənə qalan təminləyirsən. Mən sənə də inanıram. Həyata keçirilən araşdırma zamanı Seyid Cəfər Pişəvəri küçəsi 1 ünvanında yerləşən Hovuz avadanlıqlarının satışı məntəqəsində sudan qanunsuz istifadə halı aşkar edilib. Obyekt sahibi sayğacdan kənar xətt çəkərək içməli sudan qeyri-qanuni istifadəni davam etdirib. Nəzarət tədbirləri zamanı aşkar edilən bütün qeyri-qanuni xətt və birləşmələr kəsilərək ləğv edilib. Bu gün aparılan reydlər zamanı əhali və qeyri-əhali istehlakçıları arasında içməli sudan qeyri-qanuni istifadə halları aşkar olundu. Rayon Su Kanal İdarəsinin qəza bərpa xidmətinin tərəfindən qeyri-qanuni çəkilmiş xəttlər kəsilərək ləğv edildi. Vətəndaşlara tələbimizə, tövsiyəmiz odur ki, texniki şərt alsınlar, müqavilə bağlamaqla sudan qanuni istifadə etsinlər. Dövlət Su Ehtiyatları Agentliyi bir daha vətəndaşların diqqətinə çatdırır ki, içməli sudan qeyri-qanuni və sayğacdan kənar istifadə şəbəkələrdə hidravliki rejimlərin pozulmasına, ciddi su itkilərinə, həmin ərazilərdə yaşayan digər abonentlərin su təchizatının pisləşməsinə səbəb olur. Belə qanunsuz halların qarşısını almaq üçün tədbirlər mütəmadi davam etdiriləcək, özbaşına çəkilmiş və sayğacdan kənar xəttlər ləğv olunacaq.